Arzuladım, heç görmədim xoş günü. Hey arzumda diləyimdə daşıdım. Başdan başa əzab olan bir ömrün şələsini kürəyimdə daşıdım. Sonda axırıma çıxan zamanın, məni məngənə də sıxan zamanın, minnəti boynuma yıxan zamanın zəncirini biləyimdə daşıdım. Bəhmənəm dəng eylədi dərd məni. Tanımadım namərdini, mərdini. Bu dünyanın dünya boyda dərdini yumruq boyda ürəyimdə daşıdım. Yumruq boyda.